Hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilər. Masazırda asfalt yolun kənarında belə bir 3 balkonlu, paket kupçalı dövlət ipotekasına yararlı əla bir həyət evi çəkib təqdim edirəm. Həyət sahə bu qaydadadır, 2 sotdadır. Bu qaydada bir 5-6 maşın daxil ola bilər həyət sahəyə. Düz darvazanın ön hissəsi asfalt yoldur. Görürsünüz, girişdən sol hissədə gözəl gül çiçəklər əkilib, hörmətli izləyicilər. Görün necə gözəl görsəniz, həqiqətən də hər sütunda işıqlandırma lampaları quraşdırılıb. Darvazanın ön hissəsi asfaltda, asfaltdan 100 metr sağdan marşrut keçir, metroya gedir. 100 metr solda 6 nömrəli məktəb, Masazırda 6 nömrəli məktəb, Araz market yerləşir. O cümlədən digər Al, Obo və s. marketlər. Evin çöl görünüşünü göstərdim sizə, hörmətli izləyicilər. Əvvəldən axıra qədər cüt daşla inşa olunub. Mərtəbə arası monolit betondur, möhkəm təməl üzərində inşa olunub və mərtəbənin yekunda beton kəmər atılıb. Görürsünüz, bu araya keçid də var, kombo aparatı, baxın orada quraşdırılacaq. Evin arxa tərəfinə də keçid eləmək mümkündür. İndi gəlin evin, bu gözəl evin daxili ilə tanış edeyim sizi. Daxil oluruq evə, hörmətli izləyicilər. Euro təmirdir, çox möhtəşəm təmirdir. Solda yerləşir qonaq otağı. Qonaq otağından başqa digər bütün tərəflər birinci mərtəbədə istipoldur. Qonaq otağının altına padval var, padvala keçid etmək mümkündür. Gəlin daxil olaq evə, hörmətli izləyicilər. Görürsünüz, pilləkən işıqlandırılıb. Çox incə işlər görülüb bu evdə. Keyfiyyətinə isə söz ola bilməz. Burada yerləşir belə bir televiziya üçün stend. Kamerlər kimi quraşdırılıb, hazır vəziyyətdədir, baxın. Belə bir zal hissə. Kondisioneri xətti çəkilib, pəncərəsi evin öz həyətyanı sahəsinə baxır. Çox da ala qiymətdən təklif olunur. Evin və torpağın kupçası var. Dövlət ipotekası ayrılmış şəxslər müraciət edə bilər. Bu da qapılar. Qapıların zamokları hər biri yaxşı materialdan seçilib. Qrant olan yerlərin hər biri istipoldur. Burada yerləşir mətbəx sahəsi, baxın. Mətbəxin də pəncərəsi evin öz həyətyanı sahəsinə baxır. Əla proyekti var bu evin, çox əla proyektdə tikilib həqiqətən də. Belə bir mətbəx sahəsi qaz xətti mətbəxə daxil edilib. Daha sonra burada deməli ilk mərtəbənin sanuzeli, hörmətli izləyicilər. Evdə təklibat söhbəti yoxdur, alıcılar diqqətlə dinləsin. Masazırda 6 nömrəli məktəbin yanında 60-ın 60-a təməl üzərində inşa olunub bir ev. Mərtəbə arası monolit betondur və mərtəbənin yekunda beton kəmər atılıb. İnternetinə kimi çəkilib, kollektor sistemi burada yığılıb. Girişdə solda və yaxud sağda da giriş mebeli yığmaq mümkündür. Qalxaq ikinci mərtəbə ilə tanış edeyim sizi. Deməli, hörmətli izləyicilər, əla proyektlə inşa olunub bu ev həqiqətən də. İkinci mərtəbənin foyesi isə bu qaydadadır. Baxın, buradan dama çıxış qoyulub. Sağda 2 yataq otağı, ümumi balkon. Bu otaqdan bir balkon, buradan bir balkon və bura sanuzel. İkinci mərtəbənin sanuzeli. Baxın, bu qaydadadır, hörmətli izləyicilər. Qazın suyun işığın fasiləsi olduğu mərkəz kanalizasiyanın fəaliyyət göstərdiyi əla bir ərazidir. Masazırın ən çox tələbat olan hissəsidir. Tam storun arxa tərəfinə düşür, asfalt yolunun üzərində. Mərkəzə maşınla 2 dəqiqəyə maksimum çatırsın, maksimum 3 dəqiqə, 2-3 dəqiqə mərkəzə çatırsın. Bu bir balkon, hörmətli izləyicilər. Bura ümumi balkon və bura digər yataq otağının balkonu. Baxın, bu binada, hörmətli izləyicilər, Heydərəliyev plakatının yanındakı binadır. Baxın, binalar ayaq altında qalır. Bu qədər gözəl, hündür bir ərazidir. Baxın əraziyə. Tam yaşayışlı əla bir ərazidir. Gəlin, indi digər otaqlarla da tanış edeyim sizi. Evin qiyməti 135 min manatdır start olaraq. Çox əla evdir, əla qiymətdən də təklif olunur. Və real alıcılarla razılaşmaq mümkündür. Mütləq əlaqə saxlayın. Kanala abunə olmaq, bildirişləri açmağı unutmayın. Buradan bir balkon və bir də ümumi istifadə üçün nəzərdə tutulmuş balkon sahəsi var. Bura isə bu qaydadadır. Baxın. Evin start qiyməti 135 min, Masazır 6 nömrəli məktəbin Araz marketin çox yaxını, metroya gedən 569 nömrəli marşrut yolunun 100 metrliyi, tam storun arxa tərəfi. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.